Böyük Britaniyanın baş naziri Boris Johnsonun Kiyevə gəlişi Ukrayna xalqına sarsılmaz dəstəyin nümunəsidir. Xüsusilə Johnson Ukraynaya yeni maliyyə və hərbi yardım paketi üzərində iş açıqlayıb. Bu barədə o öz Twitter hesabında yazıb. Mən bugün Kiyevdə dostum Vladimir Zelenskiyə baş çəkərək Ukrayna xalqına sarsılmaz dəstəyimizi nümayiş etdirirəm. Biz yeni maliyyə və hərbi yardım paketi yaradırıq. Bu, Ukraynanın Rusiyanın vəhşi kampaniyasına qarşı mübarizəsinə sadiqliyimizə sübutdur, deyə Johnson qeyd edib. Britaniya Kiyevə 120 zirehli maşın və gəmi əleyhinə raket sistemləri tədarük edəcək. Bundan əlavə Britaniya Ukraynaya əlavə 500 milyon dollar kredit zəmanəti verəcək. Qeyd edək ki, Ukrayna müharibədən sonra ilk dəfə gəmi əleyhinə raket sistemləri alacaq.